2000 oxşarı yoxdur dünyada. Ancaq bu işdən o məşğul məşğuldur. Şir yaradır. Evladlarının adı bilinməz. Başa düşürsüz? İndi e, ortalığa çıxıb deyirlər ki, qeydi, onu indi mən kadra verəcəm, baxacaqsınız. Yəni bir dəqiqəlik e, videoda baxarsınız, indi biraz da müzakirə eləyəcəyik onu. Amma sən də mə Bəlkə əl saata bax. Çünki bilirsiniz necədir? Əgər insan ömür boyu saat sahə taxırsa sağ əlinə, ömür boyu saat taxırsa gəlin açıq danışaq da o heç vaxt ıı, sol əlinə baxmaz. Hətta kimsə üzük taxırsa, baxın görsün mən nə saat taxıram, nə üzük taxıram, heç vaxt. Qoşdamamışam taxan kimi də üzük itirəcəm, saat darzası qoyacağam. Qarda bir istəmişəm də biraz indi <laughs> əlimiz yaxşı gətirəndə biz də gəlib saat alıb çıxıq taxmışıq. Sizə heç nə soruşub, saat qullamışam. Darıxıram mən, taxa bilmirəm. Amma taxan adam ömür boyu saat və həqiqətən qızıl taxan adam, hətta o üzük əlində değilsə, o elə biləcək ki, üzük elə ordadır. Əli ilə onu nəsə oynandacaq belə. Va saatda da həmişə belə baxacaq. Səhv ola bilərmi? Kommentdə də fikirlərinizi yazın əziz dostlar. Həm like düyməsini tıqlayın ki, indi daha çox insan eşitsin bu dediklərimizi. Kommentdə fikrinizi yazın ki, siz də fikrinizi baxa bilərmi səhv? Yox. Bu mümkünçüz bir şey. Və niyə? Sağ əlinə baxır amma sağ soldadı. Bəlkə bizə deyirlər, qocalıb xərifli. Hə? Bəlkə o duaynikdir. Bəcə oldu. Mənim ki ömrümə saat taxmıram. Əslə alışmir. Bəcə baxıb başını da qaşıdı o mə məqamda. Deyil, Ala bu saatın qiyməti 3 milyondur deyəsən itirmişəm, hərəsə qoymuşam. Bu fikrindən çıxdı o mətinin. Onsuz mətn özü demir ki, qulağına deyirlər. Pauza verdi, oradan aktyor deyənəcək bu belə saata baxsın. Sonra əlini belə qoyanda böyük paz oldu. Görürsən, saat sol əlindədir. Solu saat taxır. Mən taxsın deyib hərəsə laba ayağına taxsın. Özüblər o taxır. Amma bu işarətdə <laughs> bu nə deməydi? Bu nə teatr idi? Bu adam Zelenskiy klon deyir. Kimdir klon? Tva onun düzəldən, öz ətrafdakılarına raketlə vuran, hə? Sağ əlinə sadıv deyilib, ordan qulağına klon, kimdir? Bu klon heç klonlar da. Əslində klon bir peşədir, normal bir peşədir. Amma siyasi klonluqdur da bu. Yəni bütün mətinin qulağına deyilir və bunu bütün dünya görür. Bu məqamda da Rusya aya, luna 25, ay 25 adlı cihaz 30 durur. Hem bir şey aya, ya Amerika ya da Sovyet hükümeti. A, bu elə bilir ki Rusya'yı neyle seven Sovyet hükümetidir? Hayır oğlum, Rusya dağılmış, çökmüş, yalan danışan, bütün baştan ayağa korupsiyeden çürümüş, ideologiyası olmayan, oğurların başçılığı etdiyi və tamamilə cılız olduqca siyasi düşüncədən uzaq və əvvəldən axıra kimi yalan danışan, hətta özünün danışa bilmədiyi mətnin yadda saxlaya bilməyəcək, bir həm özünü böyük xatgeyici sayan, əslində heç bir adam xatgey e, də oynaya bilmir həm özünü böyük judayı sayan, həm özünü böyük dənizçi, həm arxeoloq sayan, həm bilmir antropoloqan sayan bir cılız, heç nədan xəbəri olmayan, tarixi bilgisi də sıfırdadır. Həmişə şey xərarətən danışır, yalan danışır, çünki öz fantaziyalarını göstərir. SSRi deyil və inandırım sizə ki, Priqojum da qramika deyilindi. Putin də Brejnev deyil. Və ordakı hərbiçilər də Soravikində ə, e, Zukov deyil. Deyil. Mən Sovet hökumətinin tərəfdarı fikrəndirəm, o işğalçı deyəm həm Rusiya da, amma miqyas başqadır, status başqadır. Yəni Luna 25. Adam feşəli şəkil şey Luna 24, yəni ki dünən olub da. 25 dəfə aya cihaz otururuz ruslar. Düzdür, amerikanlar ins özləri eniblər e, aya. Amma ruslar da Sovet hökumətinin məhəlləri e, sayara Rusiya da ola. E, o da ora Cihaz 24 dəfə 30 vurub. Yəni bu Luna 25, 50, 24, yəni 2 il bundan əvvəl olub. Xeyr. Luna 24. Bax bu 25 il indi. Məhf oldu. Getdi bunların cihazı dəy-dəyə partladı. Bütün dünya gülür. E. Bütün dünya gülür. Luna 24 1973-cü ildə olub. 73-dən bura kimi bunlar da aya hətta cihaz 30 vurmayıblar. İndi birdən ayılıblar, askırı bayılıblar ki Bəs biz gənə də cihaz ot. Biz gənə də Vilikaya Dirjavayıq, Armata düzəltmişik, hani o tank Armata. O da yoxdur. Yabuzada 9 mayda oyuna biyana gedirdi, bir dəfə də söndü Qızıl Meydanda. İndi gələ minlərlə armat olmalı idi da, Kiivə girən, Memçerniqova girən, orada danbasız filan da anı o armata yoxdur o da. Eyni ilə həmin o cihazla Luna 25 getdi, tormozu tutmadı, dəyidi aya parçalar parçalı oldu, dağıldı, bütün dünyaya çin də o dəqiqə də ölə başı dedi ki, bir dənə cihazın orada deməyində Rusiya artıq əvvəlki Rusiya deyil o velika rusiya deyirlər. Böyük Rusiya deyil. Çünki iqtisadiyyatda heç birinci onluqda yoxdur. Hərbi də bilmirəm hardadır, heç birinci bəkidə 70-likdə yoxdur. Gözümüzün önündə də Ukrayna məğlub olur. Doğru mu? Texnologiyada kosmosda artıq yoxdur. Siz bilirsiniz də, aya cihazı indi Hindistan 30durur. Hindistan dünya dəyişilib. Dünya iki qütblü deyil. Ay Amerika bir də SSR, Soyuz, Apollo getdilər, gəldilər. O adam 30 uzurdu. Bu bilmirəm cihaz düzəltdi, o Challenger düzəltdi. Bu buradan özünün böyük raketlərinin üçün. Xeyr, Hindistan, İsrail, İsra, Sadiq Ərəbistanə, u Sadiq Ərəbistanı <laughs> ayaç cihaz 30 uzudur, başa düşürsüz. Çin. Amma Rusiya bir tip. Rusiya həm məğlub idi, həm də dağılan imperiyadır. İl yarar dilləri aşan bir şilləli canı varmış, il yarımlıq canı varmış. Rusiyanın. Kimlə üzbəyiz? Üz? Amerika iləmi? Xeyr. NATO iləmi? Xeyr. Türkiyə iləmi? Xeyr. Çinləmi? Xeyr. Kimlə üzbəyiz? Üz? Ukrayna ilə. Tamamilə ordusu dağılmış aldı. Rusiyanın illər boyu onu emisar onun başında o Yanakovic orada olmuş. Korrupsiyə, rüşvətin içində batan bir dövlət. Prezidenti də dünənki aktör. Cəmin 40 milyon əhəliyyə olan Heç bir texnoloji, hərbi texnologiyası olmayan, donanması olmayan, təyyarələri olmayan, heç bir silahı olmayan, amma qəhrəman, xalqı olan, qudretli ruhu olan, vətənpərvər insanlar il yarıma, yəni il yarımından əvvəl Rusiya həmen Surayevkinlə, həmen Prigozhinlə və digər generallarla hücuma keçmişdi milli qəhrəmanlarla indi Rusiya müdafiədədir. Və müdafiədə də gündə çə... sevinir özləri. Görürsüz biz deyicəm bir də qabaq hücumu ilə fəxr eləyirdilər, indi müdafiə ilə fəxr eləyir. Uduzur Priqo bu gün robotuna gedir, sabah Staromayorskə gedir, bilmirəm. O biri gedir yavaş-yavaş, yavaş-yavaş. Bu gün sabah Berdiansk alacaqlar, Tokmak alacaqlar Ukraynalılar. Özə NATO silahı ilə silahlanırlar, gündən-gündən silahlarını da Slahparkı da artır, gündən-gündə texnologiya da artırlar, təcrübələri də artır. Hücumdan keçiblər müdafiəyə və indi müdafiə zamanında milli qəhrəmanlar dünən hücuma keçən o Solavikinlə Prigojinlərl bir-birini öldürürlər. Bir-birini günahlandırırlar. Şayquddan nifrət eləyir bütün ordu, ordu bütün Şayqud bütün xalqdan nifrət eləyir. Generalar Putindən nifrət eləyir, Putin bütün generallardan nifrət eləyir. FSB bütün ə e, e, hərbçilərdən nifrət edirlər, hərbçilər bütün fəizbədən nifrət edirlər. Bütün xalqlar ruslardan nifrət edirlər çünki hamısını tutdular. Ruslar Pçeremuhda, e, Moskvada onlar hərbçiyə aparmırlar. Onlar e, inqilabçılardır. Onlar e, inciyə bilərlər. Gəl burada niyə ölsünlər ki? Bütün xalqları, yəni ki bütün Qdağistan xalqlarını, sonra Uraldan o tərəfə olan xalqları, hamısında indi xalqlar var, hamısını tutub aparıb öldürülürlər. Bütün xalqlar məqam gözlüyəllər. Məqam gözlüyəllər. Rusda bilirsiniz nə baş verəcək? Və biz bunu dəfələrlə burada analiz edib deyirik, açırıq. E, Burdan deyirik, düzdür? Eee, anlamayanca o taxta baş cümləsidir. Amma yəni biz başa düşməliyik ki, bu gün Qarabağda gedən prosessə bu məhf olan imperiyanın burdakı çirkabıdır. Və Paşinyan deyir ki, bax görürsüz bu günləri Paşinyan orada deyir ki, Azərbaycan Laçın koridorunu Laçın əhliyyətində, Laçından keçid ümmetlə məntəqəni bağlayır. İstəsək bağlayarıq, istəsək açarıq şikayət eləyə biləcəyim bir dənə Rusiyadadır, o da bizə heç nə deyə bilməz. Çünki mən dediyim haldadır. Hücumdan müdafiəyə keçib milli qəhrəmanları bir-birini öldürürlər. Putinun qulağına suflör danışır. Əgər Putin desə hələ sol əl qoyub, sağ əlini qoyub, sol əlini bilmir, sağı fardadır, kələfin ucunu itirib kim kimə qarşı öldürür? Feyzbe ordunun əleyhinə, ordu Feyzbenin əleyhinə nə eləyirsən sən Qarabağda? Nə eləyəcəksən?